Türkiye Prezidenti Recep Tayyip Erdoğan Azərbaycanla Türkiye arasında müttəfiqlik münasibetleri hakkında Şuşa bəyannaməsinin təsdiq edilməsi barədə qərar imzalayıb. Bundan da Şuşa bəyannaməsi Türkiyədə qüvvəyə minib. Xatırladaq ki, Şuşa bəyannaməsi 2021-ci il iyunun 15-də Şuşa şəhərində imzalanıb. Sənədi Prezident İlham Əliyev və Türkiyənin dövlət başçısı Recep Tayyip Erdoğan imzalayıb. Bəyannamə uzun müddətli dövrdə tərəflərin iqtisadi və siyasi əlaqələrinin inkişafına zəmin yaradacaq. Ölkələrin iqtisadi və ticarət diversifikasiyası ilə bağlı bir-birlərinə qarşılıqlı dəstək olacağı anlamına gəlir. Xatırladaq ki, Prezident İlham Əliyev Azərbaycanla Türkiyə arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsinin təsdiq edilməsi barədə qanunu fevralın 12-sində imzalayıb.